Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz kvadrat kökün təqribi qiymətidir. 1-ci testi həll etmək üçün 7-ni yazıram. 400-dən də kök çıxır 20. Deməli, kök altında 27. Kök altında 27 kök altında 25-lə kök altında 36-nın arasında yerləşir. Bu da o deməkdir ki, həmin ədəd 5 və 6-nın arasında yerləşir. C variantı. 2-ci də kvadratın sahəsi 40-dır deyir tərəfini təqribi təqribi qiymətini tapın. A da bərabər olur kök altında 40-a. Kök altında 40-ı da təqribi qiymətə tapmaq üçün yazıram belə 36 + 4. 36 də kökdə 6-nın kvadratıdır + 4 yazıramsa, təqribi kök alma düsturuna əsasən yazıram 6 tam 4 bölünsün 6-nı 2-yə vuran da 12. Və bunlar da ixtisar gedir, qalır 6,31. 6,31 də olur təqribən böləndə bölmə yerinə etsəm, olur 6,333. Bu qaydı ilə, yəni dövr olaraq gedir. Bunu da təqribən 6,3 götürmək olar. Bu üçləri atdığımıza görə əçi ilə deyək. Əçi ilə, əçi ilə də cavab eləy 6,3 ilə olur D variantı. 3-cü testə y = kök altında x funksiyasından danışır. Kök altında x funksiyası bilirik ki, 1-ci rübdədir. y-nin müsbət qiymətlərində, y-nin mənfi qiymətlərində olan düz xətlər bunu kəsmir. Yalnız y = 2 düz xətti bunu kəsir. Bu da olur C variantı. 4-cü testə baxsaq, y = x kvadratı funksiyasının qrafikinin 4-cü test y = x kvadrat funksiyasının qrafikini ordinatı 64. Deməli y-nin yerinə 64 yazıram. 64 = x-in kvadratına. x də bərabərdir kök altında 64-ə. Kök altında 64-ün də cavabı eləyir, müsbət -8. İndi bizə deyir, m-n fərqinin modulunu tapın. m - n. Əgər birinci müsbət 8-i yazıramsa, çıxılsın Mənfi -8 yazmalıyıq. Bu da eləyir 16 modulda. Müsbət 16 çıxır. Yerlərini dəyişək şey yazsam m - n bərabərdir mənfi -8 - 8 yazıram. Bu zaman da -16 eləyir, yenə də cavab eləyir 16. E variantı, yəni bunu da yazmaq olar, bunu da. Ona görə bizə hansının böyük, hansının kiçik və ya da müsbət, mənfi olduğu verilmiş. 5-ci testdə deyək, təqribi kök almaq düsturuna əsasən kökdə 84-ü hesablayın. Kökdə 84-ü və yaxşı kimi saxlayacaq. 81 + 3 kimi yazıram. 81-i də yazsam 9-un kvadratı + 3 kimi. Bundan da kök çıxır 9 tam, b-si 3-dür, a-sı da 9-dur. 9-u 2-yə vuram da deyir 18. Bu da bərabərdir 9 tam 6 da 1-ə ixtisar gedir, olur a variantı. 6-cı test. A-nın hansı qiymətində deyir? y = kök 6x funksiyası a nöqtəsi həmin funksiyaya aiddir. Deməli y bərabərdir kök altında x istə. Y-nin yerində 4 durur. 4 bərabərdir kök altında x-in də yerində a durur. Deməli a da bərabərdir 16 olmalıdır ki, 16-dan kök çıxsın, 4 olsun. Budur B variantı. 7-ci testdə a-nın hansı ən kiçik tam qiymətində a-xılsın 23 5 ilə 6-nın arasındadır. Deməli kök altında a-xılsın 23-dürsə, bu də bu 5-nə 6-nın arasında olmaqdı. Yəni sözü ki, kökünün altında 25-lə, kökünün altında 6-nın kvadratı 36-nın arasındadır. İndi burada deməli ədədimiz olur belə 25 çiçikdir. A - 23 o da çiçikdir 36-dan. İndi A-nın yerindədir hansı ən kiçik? Ən kiçik ədəd qoyuramsa, deməli bu ən azı 26 olmalıdır. Çünki 25-dən kiçik ədəd 26-dır. Onda A-nı da tapanda 26-nı 23-ü toplayıram. Bu deyilir 49. A-nın da cavabı olur 49, C variantı. 7-ci test. A-nın hansı? Yoxsa bu 7 idi. İndi 8-isə baxıram. Cədvəli əsasən deyir A-çıxılsın B-ni tapın, 8-ci. A-nın yerin, x-in yerinə bir dəfə -4 qoyuram. Deməli y bərabərdir -2 vurulsun -4-ün kvadratı. Bu deyilir müsbət 16, 2-yə də vuran deyilir -32 übur y-ni tapıram. Bu səfərdə yerinə 5 qoyuram. Mənfi -2 vurulsun 5-in kvadratı 25. 25-i də -2-yə vuranda eləyir -50. Bizə də deyir a-b-ni tapın. Yəni - a-b-ni çıx, -32-dən çıxmalıyam -50-ni. Bu da eləyir -32 3 + 50 və 50-dən də 30 çıxanda qalır 18. Deməli 8-ci testin cavabı elədir 18. 9-cu testdə də deyir ki, verilmiş nöqtə bu funksiyanın üzərindədir. Verilmiş nöqtə funksiyanın üzərindədirsə, deməli y-nin yerinə yazmalıyam 7, bərabərdir x-in yerinə də 0. 3 * 0 + a. Bu da eləyir ilə kök altında a. Kök altında a 7dirsə, a da bərabərdir 7-nin kvadratının yəni 49-a Hanı 49 tapandan sonra dik kök altında 147 üstəcə 49-a saxlayın. Bu də elədir. Deməli 147-nin üstünə 49 gələndə 16 1 yadda 8 1 də yadda 9, bu da 1, 296. 296-dan da kök çıxır 16. Məhz 9-cu testin də cavabı 16. 10-cu testdə verilmiş funksiyaları verilmiş nöqtələri aid olub olmadığını yoxlamaq üçün yerinə qoyub yoxlumaq lazımdır. Deməli, 1-ci testə baxıram. x üstdə 3. 8 qoyuram x-in yerinə. 8-in üstdə 3 şüələndə kökdən 2 çıxır. Deməli, a uyğun gəlmir. Sonra 2 iki qoyuram. 2-nin üstdə 3 şüələndə kökdə 5 eləyib bundan da 1 çıxmır. Bu da olmadı. 6 yazıram x-in yerinə. 6-nın üstdə 3 şüələndə 9. 9-dan da kök çıxır 3. Deməli, 1-ə c variantı uyğun gəldi. 1c. Sonra 1-in desin yoxlayaq. 1. X-in yerinə 1 bir vur 1-in üstünü üçü şüəyəndə 4, dör, 4-dən də kök çıxır 2. Deməli 1 də 2 variantda uyğun gəldiyinə görə deməli 1-ə C-dir. Keçdim 2-yə. İndi ikinci funksiyalar. X-in yerinə 8 səhçiz yazıram. 8-dən 4 çıxanda 4 qalır. 4-dən də kök çıxır 2. Deməli A variantı uyğun gəldi. B-ni yoxlasam, 2 versəm iki 2 dən 4 çıxanda mənfi, çelir, mənfi 2 eləyir. Mənfi 2-dən də kök çıxmır. Deməli B variantı uyğun gəlmədi. C-lə də 1-ə uyğun gəlmişdi. E N-i yoxlayaq. 5. 5-dən 4 çıxanda 1 bir eləyir. 1-dən də kök 1 bir çıxır. 1 də həqiqətən də. Deməli A və E variantları da birnə uyğun gəldi. 3-cüyə qaldım. Deməli C, D-nə A, E getdi. C, D-nə A-ya getdi. Bir dənə B qalıqdı. B-ni yoxlayaq. 2-ni 2-yə vuran da 4. 4-dən 3 çıxanda 1. Bir, 1-dən də kök çıxır. 1. Həqiqətən də 3-ə də B variantı uyğun gəldi. Bu da oldu. Deməli, bugünkü dərsimizin tapşırıqları. Sağ olun, hələlik bu qədər.